Salam, hörmətli seçicilər. Mən bugün adəti üzrə ölkə ictimaiyyətinə müraciət eləməklə yanaşı, xüsusi olaraq 17 saylı Yasamal 3-cü seçki dairəsinin seçicilərinə müraciət eləmək qərarı vermişəm. Təbii ki, öz namizəd olduğum dairənin seçicilərini ölkə vətəndaşlarının heç birindən ayırmaq istəmirəm. Məqsədim Azərbaycan ictimaiyyətinə müraciət eləyib, İçində olduğumuz parlament seçkilərində cəmiyyətdən dəstək almaqdır. 17 saylı Yasamal 3-cü seçki dairəsinin seçiciləri, mən sizə ümid eləyib, sizə inanıb, sizin iradə özə söykənib bu seçkilərdə iştirak eləməyə həm də qərar vermişəm. Mən sizin səssiz olmaq istəyirəm parlamentdə, mən millətimin səsi olmaq istəyirəm, bir dairə mənim üçün çox dardır. Mən millətimin səsini parlamentdə ucaltmaq istəyirəm, amma nə etmək olar ki, yalnız 17 saylı Yasamal 3-cü seçki dairəsinin seçiciləri bu məsələdə qərar vermək imkanına malikdirlər. Mən onları fəal olmağa, mən onları iradəli olmağa, mən onları inamlı olmağa çağırıram. Biz əgər əl-ələ verib bu prosesdə fəal olarıqsa, birgə hərəkət eləyəriksə, inamlı olarıqsa, əvvəlki təcrübələrdən imtina eləyəriksə, əvvəlki təcrübələri rədd edəriksə, mən əminəm ki, ən azı bu dairə üzrə bizim səsimiz parlamentdə eşidiləcək. Mən bir məsələni də demək istəyirəm. Mən partiya sədriyəm. Ölkənin 60-dan çox inzibati ərazi vahidində rəhbəri elədiyim təşkilatın yeri strukturları mövcuddur. Məni üçün 17-ci Yasamal dairəsi simvolik dairədir. Lerikdə olan dairələr də, Astarada olan dairələr də, Masallıda olan dairələr də, Qusarda, Balakəndə, Zakatalada, Şəkidə, Sabirabadda, başqa rayonlarımızda, İmişlidə, Naxçıvanda, digər bölgələrimizdə olan dairələr də mənim üçün doğmadır. Bu hakimiyyət proporsional seçki sistemini ləğv etdiyinə görə mən həmin ərazinin seçicilərinin səsinə ümid eləyə bilmirəm. Amma onların köməyinə ümid eləyə bilərəm. Müraciət edirəm vətəndaşlarımıza. Kimin bu seçkidə mənə təşkilatı baxımdan, təşviqatı baxımdan digər sahələrdə dəstək etmək, dəstək göstərmək imkanı varsa, mən onları seçki qərargahıma dəvət eləyirəm. Mən onları seçki komandamın üzvü olmağa dəvət eləyirəm. Mən onları dairənin ərazisində təbliğat aparmağa dəvət eləyirəm. Və nəhayət mən onları Azərbaycan hakimiyyətinin uzun illər Azərbaycanda antidemokratik şəraitdə seçki saxtakarlığından keçirdiyi seçkilərə müqavimət göstərməyə dəvət eləyirəm. Bu müqavimət qanun çərçivəsində olmalıdır, bu müqavimət Azərbaycan maraqlarına xidmət etməlidir. Nəhayət biz Azərbaycan xalqına normal seçkinin, ədalətli seçkinin, seçici iradəsinin nə olduğunu sübut eləməyi, göstərməyi bacarmalıyıq. Ona görə də sosial şəbəkələr vasitəsilə, mənim telefonum vasitəsilə, bizim partiyanın rəhbərində olan şəxslərin şəxsi əlaqələri vasitəsilə hamını seçki qərargahıma dəvət eləyirəm. Bizim bu dəstəyə ehtiyacımız var, seçici olub-olmamasından asılı olmayaraq, bizim ərazidə yaşayıb-yaşamamasından asılı olmayaraq, bizim məntəqələrdə xeyli sayda müşahidəçinin olmasına ehtiyacımız var. Düzdür, qanunvericiliyi maksimum dərəcədə bizim seçkilərdə iştirakımızı məhdudlaşdırıb. Bugünləri mənim rəsmi nümayəndəm Dairə Seçki Komissiyasında olan zaman deyilib ki, MSK-nın qəbul etdiyi təlimatı əsasən biz hər məntəqədə cəmi bir müşahidəçi irəli sürə bilirik. Biz yeni qanunvericiliklə, bugün qüvvədə olan məcəllə ilə, artıq əvvəlki praktikada mövcud olan məşvərətçi səs hüququlu komissiyasından məhrum edilmişik. Bu da Azərbaycan hakimiyyətinin Azərbaycanda seçki praktikasına gətirdiyi yeniliklər. Maksimum dərəcədə hər bir şey məhdudlaşdırılıb. Və bu müraciətlərdən sonra mən Azərbaycan iqtidarına müraciət edirəm ki, Azərbaycanda normal seçkilərin keçirilməsi zəruri dərəcədə vacib və lazımlıdır Azərbaycan xalqına, Azərbaycan dövlətçiliyinə. Biz Azərbaycanda 3 hakimiyyət qolundan biri olan parlamentin 125-də birinə iddia edirik. Onsuz da Azərbaycanda parlament üzvünün, millət vəkilinin səlahiyyətləri maksimum dərəcədə məhdudlaşdırılıb. Maksimum dərəcədə məhdudlaşdırılıb. Siz özünüzü güclə elan edən tərəf kimi, ölkədə bütün resurslara istisnasız nəzarət edən qüvvə kimi, parlamentdə seçici iradəsini əks elətdirən, seçici palitrasını parlamentə gətirə biləcək insanların qarşısına süni sədlər çəkməyin.
Bu Azərbaycanın növbəti mərhələdə demokratik imicinə, dövlətçilik gücünə xidmət edən qərar olmuş olar. Bu qlamur uşaqları, parıltılı adamları, əslində o parıltının arxasında heç nə olmayan insanları, seçki qanun vericiliyini bilməyən, siyasi təcrübəsi olmayan, yalnız şəxsi sadiqlik deyil, sədaqət prinsipinə söykənərək irəli sürdüyümüz namizədləri bu parlamentdə təmsil olunmağına qərar verməyin. Azərbaycan dövlətçiliyini yarğana sürməyin. Azərbaycan xalqının qarşıda gələn dövrdə ciddi siyasətçilərə, ciddi parlament üzvlərinə çox böyük ehtiyacı olacaq. Bizim iddia etdiyimiz hakimiyyət qollarının birində 1%-dən aşağı olan səs hüququdur. Onsuz da parlament icra hakimiyyəti deyil, Azərbaycanda bütün qanunvericilik icra hakimiyyəti təslim edilib. Azərbaycanda parlamentin səlahiyyətləri onsuz da minimum səviyyədir. Onsuz da çoxluq ölkədə yaranmış real situasiyonu deyir ki, Azərbaycan iqtidarının əlində olacaq. Bu azlıqdan mənim oponentlərim kimi qorxmayın. Mən başa düşürəm, çətindir bizi ilə debatlara gəlmək, bizi ilə mükalimədə olmaq, bizim argumentlərimizə cavab vermək çətindir. Amma bunu öyrənmək lazımdır. Gec-tez bunu öyrənmək lazımdır. Ölkəyə rəhbəri eləyən siyasi qüvvəyə bunu öyrənmək su kimi, hava kimi lazımlı məsələdir. Mən sizə məsləhət görürəm ki, bu açıq rəqabət şəraitindən çəkinməyin. Mənim bu dairədə olan oponentlərimə bənzəməyin. Bunlar qorxaqdırlar. Bunlar debata gəlməkdən qorxurlar. Mənim bu sözü deməyə haqqım var. Bir debatdan yayınmışlar, üstündən keçdim. İndi məlumat alıram ki, ikinci debatdan da müxtəlif bəhanələrlə yayınmaq istəyirlər. Və mən bilirəm ki, o yayınmanın səbəbi mənim bu vaxta qədər debatda olan oponentlərimin debat nəticəsində düşdüyü vəziyyətdir. Mən mövqeyimi dəyişmək niyyətində deyirəm, müəyyən mənada oponentlərimi də başa düşürəm. Onlar əzilmək istəmirlər, bilirlər ki, istənilən oponentim mənim əzilib vəziyyətdən çıxacaq, bu həmin görüşdən çıxacaq. Ona görə gəlməsələr yaxşıdır. Bükülmüş vəziyyətdə çıxmasınlar o debatlardan. Amma Azərbaycan dövlətçiliyinin maraqları tələb edir ki, Azərbaycanda siyasi fikir toqquşması olsun, siyasi fikir mükaliməsi olsun. Yalnız ölkə bu rəqabət nəticəsində inkişaf eləyə bilər. 124-ün, 123-ün, 122-yə hakimiyyət komandasının 1-2-3 nəfərə nə edə bilər? Mənim də xəbərim var ki, bəzi dairələrdə siz cəmiyyəti allatmaq üçün hansısa müxalifət adında olan namizədləri bəsləyirsiniz. Bundan məlumat var, cəmiyyət bunu müzakirə eləyir. Mən növbəti müraciətimdə bu haqda danışacağım. Hələ danışmaq istəmirəm. Çünki bugünə qədər mən saxtakarlıq hələli görməmişəm, özümə təzyiq görməmişəm, heç bir problemi də yoxdur. Bu məqama sabah nə olacaq, mən deyə bilmərəm. Bu hakimiyyəti tanıdığımdan hələli mən heç bir məsuliyyət üzərimə götürmürəm. Amma mən bu hakimiyyətə müraciət edirək bildirirəm ki, bu Azərbaycan xalqı üçün, ölkədə yaranmış vəziyyət üçün, bu dalan vəziyyəti üçün, çıxış üçün bir vasitədir, bir fürsətdir. 125 yerin 125-ini də sizin əleyhlərdən keçirilmiş adamların 30-durulması ancaq Azərbaycanın yeni qeyri-adekvat, daha betər qeyri-adekvat parlamentin formalaşmasını gətirib çıxaracaq. Və günün birində siz bu parlamenti daha ağır ittihamla qovacaqsınız yerindən. Bunun da olmaması üçün müharibə aparan dövlətin, torpaqları işğal altında olan dövlətin normal parlament üzvlərinə ehtiyacı var. Ermənilər bizim coğrafi məbədimiz olan Şuşada məscidlərimizi özəlləşdirirlər. Şuşa qalasını erməniləşdirirlər. Ora turistlər gedir-gəlir. Ola bilər kimlər üçünsə bu maraqlı deyil. Azərbaycanın vətənpərvər kəsimi üçün, Azərbaycanı sevər insanlar üçün bu söyüşdür. Azərbaycanın ən ağır günü Xocalı faciəsi günündə bunlar seçki təyin edirlər. Soyqırım günü 31 martda seçki təyin edirlər həftənin ortasında. Bu, Azərbaycan xalqına çağırışdır. Bu, düşmənin Azərbaycan xalqına etdiyi çağırışın növbətçisidir. Belə şəraitdə Azərbaycan dövləti gələcək həyatını yaşamalıdır. Parlament formalaşdırmalıdır. Korrupsiya ilə mübarizə aparmalıdır. İqtisadiyyatı diversifikasiya etməlidir. Dünən işləyən müəssisələrdən biri İmişlidə şəkər zavodu bağlanıb, yeni 500 nəfər işsizlik ordusu yaradıb. Haçana qədər bu davam edəcək? Ancaq bu il bizim istehlakımız 3 milyard dollar artıb, 30%-ə qədər. Bu da ixrac yönümlü iqtisadiyyatın formalaşdırılması. Bunu verir Azərbaycan iqtidarı Azərbaycan xalqına. Azərbaycan iqtidarının özünə də Azərbaycan xalqının
Normal parlamentin olması lazımdır. Normal müxalifətin olması lazımdır. Normal fikirlərin olması lazımdır. Və bu fikirlər heç bir halda hakimiyyət daxili qruplardan və xarici qaynaqlardan mənbə götürməməlidir. Başlanğıc götürməməlidir. Biz o partiyayıq. Mən o namizə edəm ki, ancaq millətimə lazım olanı ifadə edirəm. Və sonda onu bildirirəm ki, Azərbaycan xalqının millət olmağına çox böyük ehtiyac var. Biz nəhayət ki, Bakılılıqdan, Naxçıvanlılıqdan, Ermənistanlılıqdan, Qərbi Azərbaycanlılıqdan, Qarabağlılıqdan, Şirvanlılıqdan çıxmalıyıq. Biz bir millətə çevirməyi bacarmalıyıq. Biz bir millətə çevrilməyənə qədər düşmən bizi əzəcək. Digər yağlar torpağımızda olan sərvətimizi daşıyacaqlar. Azərbaycan xalqı ac yalavac, sabah necə yaşayayım, sabah nə yiyim, suala üstündə düşünəcək. Bizim vəzifəmiz millət olaraq toparlanmaqdır, millət olaraq daxili ixtilaflara baxmayaraq, xarici qüvvələrə, xarici təhlükələrə güc gəlməkdir və bir millət kimi bu xarici təhlükələrin qarşısını almaqdır. Bizim daxildə müxtəlif ixtilaflarımız ola bilər, bizim mükalibələrimiz ola bilər, biz bir-birimizi bəyənməyə bilərik, bu təbiidir. Amma xarici təhlükənin qarşısında bizim bir olmaq kimi tarixi missiyamız var. Bu missiyanın icrasında mənim qapılarım hamının üzünə açıqdır. Mənim mövqeyim hamı üçün açıqdır. Amma Azərbaycan xalqının haqqını daxildə yeməyə biz heç vaxt razı olmayacaq, heç vaxt imkan verməyəcək. Bunu hamı bilsin. Azərbaycan xalqının sərvəti Azərbaycan xalqı arasında bərabər də olmasa nisbətən bərabər bölünməlidir ki, Azərbaycan vətəndaşı evladıma nə yedizdirim, harda işləyim, sabahımı necə açım, necə müalicə olunum, valideynimə necə xidmət göstərim, toya necə gedim, ailəmə necə baxım kimi suallarla üzləşməsin. Təəssüf olsun ki, Azərbaycan xalqının əksəriyyəti bu günləri gündəlik o sualların girdabında boğulmaqdadır. Mən demirəm ki, mən o problemləri parlamentə gələndən sonra həll eləyəcəm, amma mən söz verirəm ki, bu dediklərimin arxasında duracağım. Mən söz verirəm ki, millətimin maraqlarını hər gün, hər saat, hər çıxışımda, hər cümlə və ifadəmdə müdafiə edəcəm. Ona görə də millətimə inam arzu edirəm, millətimə iman arzu edirəm. Zülmə tabi olmaq zülmkarlıqdır, zülmə suskun olaraq qalmaq lal şeytanlıqdır. Bunu böyüklərimiz deyib. Mən sizi şeytan olmamağa çağırıram, mən sizi zülümkar olmamağa çağırıram, mən sizi iman yoluna dəvət edirəm, əqidəli olmağa dəvət edirəm. İslam kimi, müsəlman yolunda, Azərbaycanlı kimi, Azərbaycanlı yolunda yürüməyi dəvət edirəm. Bu yolda qanundan kənar yol olmamalıdır. Bu yol dava-şava yolu olmamalıdır. Bu yol qan tökmək, qisas almaq, qisasçılıq mövqeyi olmamalıdır. Biz bu hakimiyyətə izah etməliyik ki, bu dövlətin sahibləri həm də bizləri. Bunun yolu, birinci mərhələsi bu seçkilər ola bilər. Mən düz təbliğatın, mən qanunu təbliğatın, qanunu mübarizənin tərəfdarı olan adam kimi bir daha bildirirəm ki, bu mənim qanunu mübarizəmin gedişatında yeni bir mərhələdir. Sonra da mən qanunu mübarizənin tərəfdarı kimi çıxış eləyəcəm. Amma bu seçkilərdə mənim haqqım qeyri-demokratik yollarla yiyilsə, mən Azərbaycan xalqına öz nümunəmdə göstərəcəm ki, Azərbaycanda qanunla mübarizə aparan mən, onun tərəfdarı mən, nəticə də ortada. Bunun olmaması üçün mənə qarşı administrativ resursları kənara çəkin. Mənim rəqiblərim bacardığı qədər qanunu yollarla mənə mübarizə aparsınlar və prezident aparatının rəsmisinin dediyi kimi heç bir hakimiyyət namizədi, onlar deyiblər bu ifadəni, mən demirəm, əvvəlki siyasi praktikaya arxain olmasınlar. Yəni, tərcümə edirəm, əvvəl saxtalaşdırılan seçkilərdə administrativ resurslara söykənmək haqqında düşünməsinlər. Bunu prezident aparatının kifayət qədər bugünə məsuliyyətli bir şəxsi deyib. Əgər bu söz həqiqətdirsə, bu seçkilərin nəticəsində də mən parlamentə düşməyə heç şübhə eləmirəm. Əgər bu məsələ aldadıcı bəyanatsa, seçkinin səhəri günü məhkəmə instansiyalarına müraciət edəcəm, üzləşdiyim saxtakarlıqlarla və Azərbaycan xalqına siyasi mövqeyimlə bağlı müraciət edəcəm. Bu yolda hamımız uğur arzu edirəm. 17 saylı yasamal seçicilərinə bir daha müraciət edərək bildirirəm ki, inamlı olun, mənim kimi namizədiniz var, mənim kimi inamlı olun, mənim kimi qətiyyətli olun və biz qələbəyə nail olacaq. Biz bu hakimiyyəti göstərməliyik ki, qətiyyət olanda, inam olanda, dürüstlük olanda qələbə də olur.
Və bu qələbə bizim növbəti qələbələrimizin birinci mərhələsi olacaq. Mən buna inanıram və sizi də inanmağa dəvət edirəm. Bütövlükdə Azərbaycan xalqına deyirəm ki, heç bir ümitsizliyə qapılmayın. Kim bu seçkilərdə bizə kömək eləmək istəyirsə, bizim o köməyə ehtiyacımız var. İnanın ki, bizim bu dairələrdə, müxalifətin mübarizə apardığı dairələrdə sizin dəstəyiniz, sizin seçici kimi iştirakınız Azərbaycan xalqının maraqlarına xidmət edir. Bu maraqların nəticəli olması üçün seçkiyə gəlin, bizə dəstək verin, seçkiyə qədər olan müddətdə bizim yanımızda olun, bizim təbliğatımızı aparın. Çünki bizim apardığımız mübarizə ilk növbədə millətimizin sıravi nümayəndələri üçündür. Buna əmin ola bilərsiniz. Bugünə qədər biz dəyişməmişiksə, bugünə qədər təslim olmamışıqsa, bundan sonra bizi təslim eləmək, dəyişmək çox çətin olacaq. Bu yolda hamımız uğur arzu edirəm, inam arzu edirəm və əminəm ki, qələbə bizi ilə olacaq. Sizə də bu qələbəni dadmağı arzu edirəm. Təşəkkür edirəm, diqqətinizə görə.